Hər birinizi xoş gördüm, mənim dəyərli izləyicilərim. Deməli, həftə sonları bəzən Instagram səhifəmdə psixoloq Samira Bagirova səhifəsində hekayə bölümündə sorğu-sual rubrikası olur, sual-cavab. Və izləyicilərim mənə suallarını yönəldirlər, bacardığım qədər cavablandırmağa çalışıram. Bu dəfə də etdik və sualların içində geniş yer almış, təkrarlanan bir iki sual var idi ki, onu sizinlə paylaşmağı düşündüm ki, qarşı tərəfdən öz haqqımızda əsl düşüncəsini necə bilə bilərik? Bir insan sərxoş olunca və çox əsəbi olunca, sənin haqqında dediyi bütün sözlər düzdür. Çünki düşünmək, filtrdən keçirtmək, süzgəcdən keçirmək şansı olmadığına görə ani, düşünülmədən deyilən sözlər ən düz sözlər sayılır. Bir dəfə də burada bir mövzu qeyd eləmişdim də, insanların və sevgisini necə bilmək olar? Mən bunu sevgi deməyəcəm, insani xüsusiyyətləri necə bilmək olar? Xanım da yoldaşının pulu bitdikdə, kişinin xüsusiyyətini, xanımı xəstələnəndə insani keyfiyyətlərini bilmək üçün. Qardaş bacının miras bölgüsündə, dostun sıxıntıda, mümin adamın isə sınağa çəkildiyində. Bu qədər.